Bakı-Şamaxı yolunda paytaxtın 279 saylı tam orta məktəbinin müəllim və şagird heyətinin düşdüyü qəza nəticəsində xəsarət alan 11 nəfər Şamaxı mərkəzi xəstəxanasına daxil olub. Sərnişin avtobusunun qəzaya uğraması nəticəsində 11 nəfər xəsarət alıb, onlar Şamax rayon mərkəzi xəstəxanasına gətirilib. Onlardan üçün vəziyyəti ağır olduğu üçün ambulans vasitəsilə paytaxt Bakıya yola salınır. Xəstələrdən 6 nəfərində ciddi xəsarətlər vardı. İlk tibbi yardıma başladı. Deməli, bəzi xəstələrdə yara vardı, onlara ilk cərrahi yardım göstərildi. Lazım olan xəstələrə ağır kəsicilər, başqa inyeksiyonlu müalicələr aparıldı. Hal-hazırda xəstələrin çoxsun, deməli, transportirovq eləmişik Bakı şəhərinə. Siz anasısınız? Siz oradaydınız xəstəxanada. Allahsınlar, bunlar çox köməklərdir. Hal-hazırda uşaqlar neçə uşaq gətirmisiniz? Biri gəlib də içəridədir. Necədir vəziyyəti? Biz döngəni dönəndə gördük ki, yəni şey saxladı, beton saxladı da. Neçədisiniz uşaqlarıdır? Biz 14 uşaqlarıdır. Yoxdur, maşınlardır. Hamısı 4-cü, 5-ci sinif uşaqlarıydı? 4-cü sinif uşaqlarıdır hamısı. Dördüncü sinifdə oxuyur uşağınız? Bəli. Necədir indi uşaq? Yaxşıdır yoxsa? Yaxşı kimidir? Yəqin ki, o qəzadan sonra nə dərəcədə yaxşı olmaq olarsa, o dərəcədə də yaxşıdır. Üzr istəyirəm, oğlan qızdır uşağınız? İkisi də, iki uşağım da oradaydı. Bir oğlum, bir qızım. Eyni sinifdə oxuyurlar yoxsa? Biri balacaydı. Vəziyyətlər necədir? Stabil. Alo. Alo. Gəl verim qabağa. İlkin olaraq yaralılar klinikli tibbi mərkəzə gətirildi və biz orada çəkilişli olarkən bir qız uşağının ayağı sınmışdı, onu valideynlər apardı. Bir qız uşağı artıq çox ciddi zədə almışdı, amma onu da evə buraxdılar. Valideynin xəsarət almışdı. Orada bir körpə, onun qardaşı da xəsarət almışdı. Eyni zamanda bir nəfər oğlan uşağının da qolu sınmışdı. Amma bir müəllimə kliniki tibbi mərkəzdə saxlanıldı. Sadəcə olaraq əldə etdiyimiz məlumata görə turun rəhbəri bütün yaralıların, xəstələrin, xəsarət alanların Baku Medical Plaza'da müalicə almasını təmin etməyə söz verib və ona görə artıq kliniki tibbi mərkəzdən həmin yaralılar gətirildi. Baku Medical Plaza'ya, mərkəzə bura gətirildi və qeyd eləmək istəyirəm ki, yalnız bir nəfər xəsarət alan müəllimə kliniki tibbi mərkəzdə qalıb. Zəng olunub da həmin o idarə şey, qrupdur, nədir ora, qurun rəisi. O da deyir, bugün gəldim, gəldim, hələ də gəlib çıxmıyor. Cəmaat da hamısı burada da öz pulundan müayinələr edir. Yalnızca göndərib bura, özü də gəlmək istəmir. Sizin o uşağınızın neçə yaşı var orada xəsarət alan? 4-cü sinifdə hamısı bir sinifin uşaqlarıdır. Göndərirdi, indi hamı da öz pulundan, öz şoförünə müayinə edir. Bu belə şey olur be. Tur şirkətinin nümayəndələri ödəmə etmədiyinə görə uşaq yenidən artıq 3-cü dəfədir ki, maşın dəyişdirilir və gəlin göstərək. Yəni bu uşaq əməliyyat olunmalıdır, qolu qırılıb, mil qoyulmalıdır və artıq eyni vəziyyətdə gördüyünüz kimi yenidən bu vəziyyətdə aparırlar növbəti dəfə. Yəni ödəmə edilmədiyinə görə əməliyyat həyata keçirilmədi və yenidən aparılır başqa bir istiqamətə. Vəziyyət bu yerdədir və valideynlərin gərginliyi artır. Bütün pulları ödə də var.
Ay bak sen ne yapıyorsun ya? Sen uşaklar ne gönderdi? Sen turumun bir dur beni. Orada. Hırdala. Hırdala ay bala ben böyle kim ödeyeceğim? Bir tane göz lan. Damışır damışır. Bazı sizinle gözleri çekme de. Çekme de alma. Öyle de sen de uşaklar ne göndersin siz? Qeyd etmək istəyirəm ki, bizim özünü tur mərkəzinin, tur şirkətinin nümayəndəsi kimi təqdim edən şəxsə yaxınlaşıb, hansı şirkətin nümayəndəsi olduğu soruşsaq da şirkətin adını qeyd eləmədi və şirkətin lisensiya olub-olmaması, bu tədbiri hüquqi olaraq reallaşdırıb, reallaşdırmaması barədə də heç bir açıqlama vermədi. Siz turun rəhbəri kimisiniz? Yox, yox, mən də deyil. Hə, mən şirkətə məlumat verim. Siz şirkətin nümayəndəsisiniz o zaman? Bəli, amma mənlik deyil də bu. Sizin məqsədiniz nədir bura? Məqsədimiz məlumat almaqdır. Nə ilə bağlı məlumat? Ümumiyyətlə, qəza ilə bağlı. Hansı şirkətdir? Tur şirkəti. Adı? Olacaq, veriləcək sizə. İndi nə qədər adı olmayıb şirkət? Yox, olmayıb hələ ki. Şirkətin adı var da? Yoxdur, yoxdur. Hələ ki, yoxdur. Gəlin də məlumat verir. Yox, qız məlumat verir.